Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Azərbaycanın informasiya və təbliğat məkanında baş verən qarma qarışıqlıqlardan danışacağıq. Əvvəlcə gəlin aydınlaşdıraq. Bugün dövlətin və ya prezidentin əsas hədəfi nədir? Böyük qayıdış. Keçmiş köçkünlərin öz yurd yuvasına dönüşü. Bəs biz necə? Yəni, ölkənin mətbuat və mediası dövlətin siyasi-iqtisadi qibləsinə yönləndirə bilirikmi? Təkrar edirəm. Dövlətin əsas məqsədi işğaldan azad edilmiş ərazilərin nəhəng məskunlaşmaya hazırlaşmasıdır. Aydınlaşdıraq. Dövlət başçısının siyasi-iqtisadi kursu çox şaxəlidir. Yəni, aparıcı xətti dürüst seçmək, xüsusi araşdırma, peşəkar diqqəti, dərin təhlil tələb edir. Burada bütün ştepsillər, naqillər sonda vahid birləşmə lövhəsinə calanır. Bir sözlə, ümummilli ideologiyamız dövlət müstəqilliyidir ki, burada indi əsas mərkəz böyük qayıdış konsepsiyasıdır. Bir az da dəqiqləşdirək. Əgər dönənədək, yəni Qarabağ problemi həll olunana qədər Milli Birlik Platformamız, Dağlıq Qarabağ məsələsi, ümumxalq liderinin bundan əvvəlki prioriteti Azərbaycanın ərazi bütövlüyünün bərpası idisə, bugün dövlətin vəzifələr vəzifəsi əsarətdən qurtardığımız yerlərə təcili şəkildə dönüşü, şərəf və namus öhdəliyi kimi təşkil etməkdir. Ona görə də prezidentin siyasətini cəmiyyətə düzgün çatdırmaq üçün hər cür qeyri-ciddi yanaşmalardan, çayxana və mətbəx qeybətindən, dedikodu və söz gəzdirməçilikdən uzaq olmaq lazımdır. Bayaq xatırlatdığımız naqilləri qarışdırmaq məhz bu baxımdan təhlükəlidir. Diqqətlə qulaq assaq, əmin olarıq ki, prezidentin məskunlaşdırma, məskənləşdirmə kursu aydın və konkretdir. Azad edilmiş torpaqların bərpası ilə bağlı mənim tərəfimdən bir çox önəmli qərarlar qəbul edilib. Deməli, qərargah yaradılıb. Qərargaha Prezident Administrasiyasının rəhbəri rəhbərliyi edir. Və mən demişdim ki, bütün təkliflər, bütün təşəbbüslər ora göndərilməlidir. Çünki biz kim necə istəyir o torpaqları, əraziləri bərpa edə bilmərik. Bu sözləri İlham Əliyev Azərbaycan Dövlət Televiziyasına müsahibə verərkən dedi. Amma ilk dəfə idi mi bu? Xeyr. Prezident işğaldan azad edilmiş ərazilərin gələcəyi ilə bağlı nə vaxt danışıbsa, harada danışıbsa təxminən eyni məzmunlu fikirlər söyləyib. Amma mən sizə daha təzə, məsələn, bu həftənin daha bir müraciətinin fraqmenti təqdim edəcəm. Mina təmizləmə işləri elə aparılmalıdır ki, qısa müddət ərzində biz bərpa işlərinə start verə bilək və beləliklə ondan sonra vətəndaşlar öz torpaqlarına inşa işləri başa çatandan sonra qayıda bilsinlər. Mən dəfələrlə ardıcıllıqla bağlı öz fikirlərimi demişəm, bir də demək istəyirəm ki, birinci dərəcəli vəzifə minalardan təmizləmə işləridir. Və ondan sonra ziyanın qiymətləndirilməsi, ondan sonra artıq bərpa işləri aparılacaqdır. Bu misalları ona görə çəkirəm ki, prezidentin bugün hansı mövzuya fokuslandığını, dövlətin əsas diqqətinin harada cəmləşdiyini tam təsəvvür edə bilək. Əliyev böyük qayıdış konsepsiyasının hər paraqrafını xalqın qarşısında demək olar ki, birbaşa yayımda tərtib edir. Məsələn, gəlin birlikdə Minalardan Təmizləmə Agentliyinin ən ciddi şəkildə yaranmasının elanını xatırlayaq. Deməli, sizi prezidentin bu il hökumətlə keçirdiyi ilk iclasa dəvət edirəm. Azad edilmiş torpaqlarda artıq işlər başlanmışdır. O mənadakı müvafiq göstərişlər verilmişdir. İlk növbədə minalardan təmizləmə işləri gedir və şəhər salma ilə bağlı artıq ilkin təmaslar yaradılıb. Minalardan təmizləmə ilə əlaqədar hesab edirəm ki, bu sahəni biz böyük dərəcədə gücləndirməliyik. Çünki bugünə qədər mənə verilən məlumata görə bu məsələ ilə məşğul olan qurumun heç hər hansı bir dövlət statusu da yoxdur. ANAMA deməli, qurumunun dövlət statusu yoxdur. Bu adı agentlikdir. Amma faktiki olaraq o dövlət idarə etmə strukturunda agentliyə xas olan salahiyyətlərə malik deyil. O elə bir ki, vaxtı ilə yaradılmış komissiyanın nəzdində olan bir qurumdur. Ona görə mən artıq göstəriş vermişəm
ki yakın günlerde bu kurumun yeniden təşkil olunması ve ola bilər ki ərazilərin bərpası agentliği ile birleştirilmesi buna da bakmak olar çünkü bu agentliğinde faktiki olarak agentlik statüsü yoxdur və say tərkibinə baxılmalıdır. Çünki mənə verilən məlumata görə hardasa 500 adam orada. Nə qədər? 560. Bəli. Fikir verirsinizsə, prezident böyük qaydışın necə baş verəcəyini hər imkanda anladır. İzah eləyir, hər bir xırdalıq üzərində dayanır. Dəymiş ziyanın hesablanması, təzminat davası üçün gərəkən başqa məsələlərə toxunur. Hökumətin hesabat iclasının bir yerində xatırlayaq. Digər vacib məsələ ki, bu bərpa işlərinə qədər bu məsələdə öz həllini tapmalıdır, bu dəymiş ziyanın hesablanmasıdır. Artıq müvafiq göstəriş verilib və İqtisadiyyat Nazirliyi bu məsələ ilə bağlı artıq beynəlxalq tərəfdaşlarla da təmaslar qurub. Burada əlbəttə ki, biz özümüz ilkin bütün işləri özümüz görməliyik. Video və foto çəkilişlər. Bütün şəhərlərin, bütün kəndlərin video və foto çəkilişləri aparılmalıdır, təsdiq edilməlidir, protokollaşdırılmalıdır. Bununla paralel olaraq, PEK vasitəsilə bütün dağıdılmış və azad edilmiş torpaqların çəkilişi aparılmalıdır və dronlardan da biz istifadə edib, hər bir şəhərin, hər bir kəndin elə bilir ki, sənədləşdirilməsi, əgər belə demək mümkündürsə, pasportlaşdırılması aparılmalıdır. Bunu biz özümüz aparmalıyıq. Xarici mütəxəssislər, xarici beynəlxalq, xarici şirkətlər gələndə artıq bu materiallar onlara təqdim ediləcək. Onlar özləri də, əlbəttə ki, sərbəst şəkildə bütün tədqiqatları aparmalıdırlar. Bu proseslər Azərbaycanın döyüş meydanında qazandığı qələbənin diplomatik müstəvidə uduzmadığı sülhün davamı olaraq beynəlxalq məhkəmələrdə də əldə edəcəyi nailiyyətlərin paslamentini təşkil etməlidir. Prezident həm daxili, həm xarici auditoriya anladır ki, ondan ötürü dövlətin tali yüklü məsələsi həll edici tapşırığı bugün bu saat məhz böyük qaydışdır. Yubanmadan, təxirə salmadan, amma həm də tələsik addım atmadan, vaxt itirmədən, amma eyni zamanda hadisələri də qabaqlamadan. Bu yaxınlarda yaradılmış yaşat və dirçəli kimi qurumlar da böyük qaydışın hərəkət verici qüvvələri tək prioritetdir. Hər iki qurumun fəaliyyətinin faydalılığı cəmiyyətlə əlaqənin necə qurulacağına asılıdır. Yeri gəlmişkən bu həftə həmkarımız Rəhman Hacıyevin dirçəlişi rəhbər təyin edilməsi yurd yuvamıza dönüş prosesində dövlətin bizə, mediaya nə qədər böyük etimad göstərməsindən, bizdən nə qədər böyük nəticələr gözləməsindən xəbər verir. Deməli, xəbər adamları dövlətin ali xəttini ünvana düzgün çatdırmalıdır. Yayınmadan, yayındırmadan. Onu da nəzərə alaq ki, kütləvi informasiya vasitələrinin geniş meydançasında bugün şəxsiyyət vəsiqəsinə malik olan, olmayan, obrazlı desək, rəsmi izdivacdan, mülki nikahdan, imam kəbrindən doğulan saysız media törəmələri var. Dövləti, vətəndaşları, cəmiyyəti də ciddi mövzulardan əsasən onlar yayındırır. Məsələn, sizə Prezidentin Azərbaycan Dövlət Televiziyasına verdiyi müsahibənin mübaliğəsiz deyim ki, ən çox məşhurlaşmış parçasını təqdim edəcəm. Əminəm ki, o müsahibəni, xüsusilə də həmin parçanı hamı görüb. Amma çox istərdim ki, bir də baxaq, səbəbini izah eləyəcəm. Beləliklə, müxbir Mərkəzi Bankın Şuşada həyata keçirmək istədiyi niyyətlə bağlı soruşur və Prezident cavabında bu niyyətə mənfi yanaşdığını bütün detalları ilə izah eləyir. Cənab Prezident, mətbuatda gedən bir məlumatda deyilir ki, Mərkəzi Bankın sədri Şuşada təmsil etdiyi qurumun nümayəndəliyinin açılacağını bildirir və bu məsələyə də münasibətinizi öyrənmək istəyərdik. Mənim münasibətim buna mənfidir. Özür mən deyim nəyə görə? Birincisi, bu öz başınalıqdır. Belə açıqlama veriləndə mütləq rəhbərliklə gərək məsləhətləşmə aparılsın. Azad edilmiş torpaqların bərpası ilə bağlı mənim tərəfimdən bir çox önəmli qərarlar qəbul edilib. Deməli, qərargah yaradılıb. Qərargaha Prezident Administrasiyasının rəhbəri rəhbərlik edir. Və mən demişdim ki, bütün təkliflər, bütün təşəbbüslər ora göndərilməlidir. Çünki biz kim necə istəyir o torpaqları
əraziləri bərpa edə bilmərik. Biri filial açmaq istəyir, biri nə bilim başqa qurum açmaq istəyir. Bu yol verilməzdi və qəbul edilməzdi. Ona görə burada subordinasiya olmalıdır. Ucuz populyarlıq qazanmaq üçün, yaxud da ki, özü üçün hansısa bir ofis, yeni ofis yaratmaq üçün belə açıqlamaların verilməsi tamamilə qəbul edilməzdir və buna son qoyulmalıdır. Deməli, Prezident niyə Mərkəzi Bankın Şuşada nümayəndəlik açmaq ideyasına qarşı çıxdığını məqbərəsi daxılmış Vaqifin şirin dilində aydın izah edir. Sonra bir az da dərinə gedir. İzah edir ki, bunu niyə belə parakəndə eləmək olmaz? Bir az əvvəl biz sizə dövlət başçısının böyük qayıdış konsepsiyasının icrası zamanı riayət etdiyi, hamıdan da tələb etdiyi ardıcıllıq barədə danışdıq, göstərdik. Əliyev həmin xəttdən 1 mm də kənara çıxmır və hamını da buna çağırır. Burada həm minalardan təmizləmək kimi böyük bir vəzifə var, həm də ziyanın qiymətləndirilməsi, təzminat rəfəsi işlər. İkincisi, biz bütün işləri ardıcıllıqla edirik. Və mən bu ardıcılıq haqqında dəfələrlə demişəm Azərbaycan xalqına, hansı işləri biz görəcəyik ki, insanlar da bilsinlər, ilk növbədə keçmiş köçkünlər, nə vaxt onlar qayıda bilərlər o torpaqlara. Birinci, minalardan təmizləmə. Bu, böyük bir prosesdir. Ermənilər bizə mina sahələrini, xəritələrini vermirlər. Ona görə indi partlayışlar da tez-tez olur. Biz indi mina təmizləmə agentliyini yenidən formalaşdırırıq və onun fəaliyyəti daha səmərəli olacaq, ancaq bu müəyyən vaxt aparacaq. Mina təmizləmə ilə əlaqədar işlər əlbəttə ki, başa çatmalıdır. Ondan sonra, deməli, ziyanın qiymətləndirilməsi. Biz əgər ziyanın qiymətləndirilməsini etməsək, sabah biz təzminat davasında da uğur qazana bilmərik. Ona görə ilk növbədə yerli qurumlar, bütün dağılmış evlərin pasportlaşdırılması aparılmalıdır. Video, foto çəkilişlər, dron çəkilişləri, protokollaşma, hər bir binanın, hər kənddə yerləşən binanın, hər şəhərdə yerləşən binanın öz pasportu olmalıdır. Bu məlumatı biz verəcəyik cəlb edilmiş beynəlxalq şirkətlərə. Onlar özləri tədqiqat aparacaqlar, özləri monitoring missiyaları həyata keçirəcəklər və onlar bizə Ermənistan'a qarşı açılacaq təzminat davasında köməklik göstərəcəklər. Yəni, bu ardıcıllıq budur. Bu işlər görüləndən sonra infrastruktur layihələri icra edilməlidir. Axı, infrastruktur olmasa, orada insan necə yaşaya bilər? Su yox, işıq yox, yol yox, yoxdur. Necə yaşaya bilər? Ondan sonra evlər tikilməlidir. Prezidentin çıxışında ən vacib bir məsələ var. Əliyev işğaldan azad edilmiş ərazilərin inşa quruculuq fəlsəfəsini gələcəyi modeli kimi görür. Yəni, o, Azərbaycanın gələcəyinin modelini işğaldan azad olunmuş ərazilərdə yaradacaq və həmin maketi oradan qalan Azərbaycana köçürəcək. Xatırladım ki, bu elanı biz bir neçə dəfə müxtəlif vaxtlarda, son dəfə isə bir neçə həftə əvvəl Sumqayıtda Şuşa zavodunun açılışından sonra prezidentin rəsmi dövlət kanalına verdiyi müsahibədən eşitmişdik. Ona görə azad edilmiş torpaqlarda ki, hər şey demək olar ki, dağıdılıb, biz elə bir inkişaf modeli qurmalıyıq ki, ondan sonra onu bütün başqa torpaqlara da biz transfer eləyə bilək və o qüsurlar ki, bu hələ var, onlar da aradan geçsin və ölkəmizin uğurlu inkişafı təmin edilsin. Rəsmi dövlət kanalından son müsahibədə həmin konsepsiya daha detallı izah edildi. Belə demək olarsa, işğaldan azad edilmiş ərazilərdə yaranacaq yeni Azərbaycan ASAN-ın daha geniş, daha nəhəng, daha epik və çox cəhətli formatı olacaq. Biz Azərbaycanın uzun müddət işğal altında qalmış 20%-ni, qalan 80%-nin örnəyi tək görəcəyik. Bərpa olan enerji ilə, yaşıl ciyərlərimizlə, rüşvətsiz, korrupsiyasız, ideala yaxın, bir sözlə, arzularımızın dövlətinin kiçik miqyasda tikilib qurulmasının, sonra həmin dövləti, əxlaqı və qanun qayda rifah sisteminin böyük vətənimizə müncər edilməsinin şahidi iştirakçısı olacaq. Mən artıq göstəriş vermişəm, artıq bizim qurumlar işləyirlər. Bütün şəhərlərin baş planları hazırlanır. Öyə də elə-belə yox. Ağıllı şəhər konsepsiyası, ağıllı kənd konsepsiyası bu zaman tələbidir. Eyni zamanda hər şey planlı şəkildə olmalıdır.
Beləliklə, biz dövlət başçısının emosional reaksiyasının səbəblərini anladıq. İlham Əliyev ən kiçik detala qədər hesabladığı şəhər salma, daha doğrusu Respublika salma planına öz fəaliyyət müdaxilə təşəbbüslərindən narahat olur və belə arzuları yerindəcə zərərsizləşdirir. Hər şey əvvəlki kimi olmayacaq deyəndə, həm də biz bu yeniliyi yeni təfəkkür tələbini anlamalıyıq və Prezidentin sərt reaksiyasına səbəb olan əsas məsələ məhz Şuşanın Azərbaycan tarixində, Azərbaycan taleyində oynadığı, oynayacağı rola bir qrup məmurun bəslədiyi münasibətin çox adi, bəsit, merkantil olmasıdır. Xatırlayaq, 8 noyabr 2020-ci il Şuşanın işğaldan azad edilməsi münasibəti ilə Ali Başkomandanın xalqa müraciəti, başdan ayağa qalibiyyət, qürur dolu liderdən ötürü Şuşanın statusu əlahiddədir. Daha doğrusu, Şuşanın statusu bir ayrıdır. Bu status müqəddəslikdir. Mən bütün bu illər ərzində, 17 il ərzində Azərbaycan xalqının dəstəyini hiss etmişəm, görmüşəm. İnamını, mənə olan xoş münasibətini görmüşəm. Bu mənə güc verir. Bu mənim siyasətim üçün əvəz olunmaz dəstəkdir. Və həmişə Azərbaycan xalqını əmin edirdim ki, mən vətənə, doğma xalqıma ləyaqətlə, sədaqətlə xidmət edəcəm. Şadam ki, sözümdə durmuşam, həmişə olduğu kimi sözümə sadiq olmuşam. Və bu tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Prezident məhz o müraciətdə demişdi. Hesab edirdilər ki, bizim müqəddəs şəhərimiz olan Şuşa erməni tapdağında qalacaq. Mən bununla barışacağam. Xeyr, dövlət başçısı Şuşanı müqəddəs adlandırır və təbii ki, onun bu namus şəhərə, qürur şəhərə həssas münasibəti elə bu yanaşma ilə bağlıdır. Yoxsa biri oradan duracaq, deyəcək ki, mən burada bunu tikəcəm. Biri oradan duracaq ki, mən burada... Kimsən sən? Sən get öz şeylə məşğul ol. Yenə də deyirəm, ucuz populyarlıq dalınca qaçanların axırı pis olur. Bir. İkincisi, qayda qanun var ölkədə. Heç kim öz başınalıq edə bilməz. Əgər kimsə unudub, biz onu yadına salarıq. Prezidentin çıxışındakı bəzi alt mənalara az sonra qayıdacaq. Məsələn, ucuz populyarlıq ardınca qaçmağın vəd etdiyi fəsadlara. Amma hələlik, dövlət başçısının çıxışını məqsədli şəkildə təhrif edənlərə düzəliş eləyək. Çünki bəzi mediyaçılar, xüsusilə sosial mediyaçılar dövlət başçısının apaydın tərzdə anlattığı, xalqın maraqları və mənafələrə baxımından son dərəcə vacib mesajları kontekstdən çıxararaq cəmiyyətə yanlış siqnallar ötürürlər. Ustalıqla kontekstdən çıxarılan fikirlərdən biri budur. Prezident deyir, heç kim özbaşınalıq edə bilməz. Əgər kimsə unudur, biz onun yadına salarıq. Təkcə bu işlərlə əlbəttə ki, məsələ bitməyəcək. Gəlin, həmin çıxışın bu hissəsini bir daha dinləyək. O saat anlaşılacaq ki, dövlət başçısı nəyi deyirdi, nəyi nəzərdə tuturdu. Video stat bu cümlə ilə başlayır. Təkcə bu işlərlə əlbəttə ki, məsələ bitməyəcək. Sosial obyektlər də tikilməlidir. Təkcə bu işlərlə əlbəttə ki, məsələ bitməyəcək. Sosial obyektlər də tikilməlidir. Evlərin tikintisi ilə paralel olaraq sosial obyektlər, xəstəxanalar, məktəblər, mədəniyyət ocaqları, idman qurğuları, yoxsa əgər biz indi gedib haradasa, necə deyərlər, məktəb tiksək, ya xəstəxana tiksək, amma kim orada gedəcək? Amma nə baş verir? Təkcə bu işlərlə məsələ bitməyəcək ifadəsini sosial obyektlər də tikiləcək davamından ayıraraq, məmurların kütləvi cəzalandırılmasının anonsu tək təfsir və təhrif edənlər cəmiyyəti vətəndaşı çaşdırmağa çalışır, bu cümlənin arxasında gizlənirək başqa niyyətlər becərirlər. Məmurların kütləvi surətdə cəmiyyətin gözündən salınmasına, ayrı-ayrı nazirlərin, komitə sədrlərinin, iqtidar üzvlərinin sosial şəbəkələrdə linç edilməsinə rəvac verilir. Əlbəttə, məmurların elə son müsahibədə prezidentin irad və məzəmmət, xəbərdarlıq ünvanı olan şəxslər də daxil olmaqla məmurların səhvləri, xətaları var, hətta çoxdur. Amma prezidentin tamamilə başqa kontekstdə,
haqlı tənqidindən itələnən sosial media özünün haqsız tənqidi ilə əslində böyük bir yanlışlıq tarlası mənzərəsi yaradır. Əgər prezident məmurları tənqid edərkən onların konkret prosesə, dövlətin əsas prioritetinə, böyük qayıdış platformasına əngəl olmalarını, ənənəvi yanaşmaların, fürsətçiliyin, dövlət vəsaitindən istifadə edərək kimlərinsə şəxsi var dövlət qazanmaq risklərini məhkum edirsə, qərəzli sosial media və onların nisbətən ciddi qəbul edilən print həmkarları məmurları başqa bəhanələr və səbəblərlə lənət ədəbinə çevirir. Təkrar edirəm, prezident bir qrup məmuru sərt tənqid edib. Öz yersiz təşəbbüs və ideyaları ilə birinci şəxsin planlı gələcək proyektini başa düşmədiklərini nümayiş etdirdiklərinə görə prinsipallıdır, onlara özünə məxsus şəkildə, qətiyyətlə, sərt tonda xəbərdarlıq edib. Prezident həm Şuşanı bərbat bugünə salan erməkçiliyə, həm də Şuşanı bərbat gələcəyə sala biləcək bizimçiliyə qəzəblidir. Fikir versəniz, çıxışdan ermənilərlə bizim özümüzü də müqayisə etmək üçün xeyli əlamət tapa bilərsiniz. Şuşa demək olur ki, dağılıb. Bütün binalar dağılıb. Bir keçmiş raykom binası qalıb, haradakı mənfur xunda özü üçün yuva salmışdı. Bir də xunta başçısının villası və bir-iki də cinayətkar, rüşvətxor erməni məmurunun villası. Başqa orada bina yoxdur. Bir də xruşovkalar, hansılar ki, çoxdan öz ömrünü bitiriblər, orada da 2000 erməni yaşayırdı. Burada daha bir kontekstdən məharətlə çıxarılaraq təqdim edilən fikir var. Deməli, prezident deyir ki, Şuşada bütün binalar dağılıb, bir-iki cinayətkarın evi, villası qalıb və bir də xruşovkalar. Onlar da mənən köhnəliblər, orada da 2000 erməni yaşayıb. Amma məqsədli media vahidləri başqa mətləblər hasil və təşviq edir. Əslində, mətləb belədir. Şuşa demək olur ki, dağılıb. Bütün binalar dağılıb. Bir keçmiş raykom binası qalıb, haradakı mənfur xunda özü üçün yuva salmışdı. Bir də xunta başçısının villası və bir-iki də cinayətkar, rüşvətxor, erməni məmurunun villası. Başqa orada bina yoxdur. Bir də xruşovkalar, hansılar ki, çoxdan öz ömrünü bitiriblər, orada da 2000 erməni yaşayırdı. İndi Mərkəzi Bank insanlara xidmət göstərir ki, orada filiyalaşsın. Kimin üçün filiyalaşacaq? Özü üçün. Ki, gedib orada otursun, yaxud da ki, gedəndə bunun bir iqamətgahı olsun, şəraiti olsun, ora bir pullar xərclənsin və insanların buna hansı xeyri dəyəcək? Heç bir. Başa düşürük. Media, xüsusilə sosial media, Mərkəzi Bankın özünə yarım milyard manata yaxın simetallı bina tikməsini tənqid edir. Bu mövzu prezidentin müsahibəsinə dək də diqqət mərkəzində idi. Hətta bankın rəhbəri mətbuat konfransında bu mövzuda ona verilən suala cavab da vermişdi. Haşiyə çıxım ki, ciddi məsələdir, dərin təhlilə, amma peşəkar təhlilə ehtiyacı olan məsələdir. Elə mən özüm də keçən həftə Mərkəzi Bankın yeni inzibati binasının tikintisi ilə bağlı ilkin fikrimi bildirmişdim. Fürsət varkən bir daha toxunum. Məsələyə bir neçə kontekstdən baxmalıyıq. İlk növbədə qanunvericilik baxımından. Mərkəzi Bank haqqında qanun var. Bu qanuna görə Mərkəzi Bank dövlətin müstəsna mülkiyyətindədir və publik hüquqi şəxsdir. Qanunda həmçinin Mərkəzi Bankın funksiyaları və səlahiyyətləri, dövlətlə münasibətlərinin əsasları və müstəqilliyi, hesabatlığı, kapitalı və mənfəəti, mənfəətin bölüşdürülməsi və nəhayət Mərkəzi Bankın büdcəsinin və ona dəyişikliklərin edilməsi ilə bağlı tənzimlənmə forması açıq-aydın təsvir edilib. Bütün ekspertlərə mövzudan danışarkən bu qanuna istinad edilməsini tövsiyə edərdim. Əlbəttə ki, bir məsələ də hazırda Mərkəzi Bankın yeni binaya nə dərəcədə ehtiyacı olduğunu bilməkdir. Hesab edirəm ki, bu barədə cəmiyyətdə yaranan sualları cavablandırmaq və dövlət puluna həssas yanaşıldığı indiki məqamda Mərkəzi Bank tərəfindən aydın və başa düşülən şəkildə məlumat verilməsi daha yaxşı olardı. Həm də məlum olardı ki, niyə məhz bu qiyməti və məhz bu layihəyə dövlətin bankı pul xərcləməyi planlaşdırır. Hötenin yaxşı bir fikri var. Yarımçıq bilinən hər şey biliyə əngəl olur. Belə sual da yarana bilər ki, Mərkəzi Bank dövlətin və hökumətin hansı tapşırıqlarını icra etməyib ki, hansı borcları var ki, indi də özünə nəsə alarsa və yaradırsa, biz onun yadına o öhdəliklərini salaq. Mən elə gəlir ki, kimisə ittiham eləyiriksə, hətta tərifləyiriksə belə, çox məsuliyyətli olmalıyıq. Fikrimi Aristotelin ən sevdiyi aforizmlə bitirmək istəyirəm. Səhv yoldan getməyin birdən çox yolu var, amma doğru yoldan getməyin tək bir yolu. Səhv etmək buna görə asan, doğrunu tapmaq isə buna görə çətindir.
İndi isə Mərkəzi Bankın rəhbərinin Şuşada ofis açmaq təşəbbüsünə prezidentin negativ reaksiyasına yenidən qayıdaq. Şuşa demək olar ki, dağılıb. Bütün binalar dağılıb. Bir keçmiş raykom binası qalıb, harada ki mənfur xunta özü üçün yuva salmışdı. Bir də xunta başçısının villası və bir iki də cinayətkar rüşvətxor erməni məmurunun villası. Başqa orada bina yoxdur. Bir də xruşovkalar, hansılar ki çoxdan öz ömrünü bitiriblər, orada da 2000 erməni yaşayırdı. İndi Mərkəzi Bank insanlara xidmət göstərir ki, orada filial açsın. Kimin üçün filial açacaq? Özü üçün. Ki gedib orada otursun, yaxud da ki gedəndə bunun bir iqamətgahı olsun, şəraiti olsun, ora bir pullar xərclənsin və insanların buna hansı xeyri dəyəcək? Heç bir. Əliyev haqlı olaraq irad tutur ki, axı Şuşada bir elə yaşayan yoxdur. Mərkəzi Bank insanlara xidmət göstərib ki, orada filial açsın. Bu məntiq də tikintinin iqamətgahı özü üçün pullar xərcləmək kimi aqibətini təqib edir. Yəni, söhbət Mərkəzi Bankın ümumiyyətlə insanlara xidmət etmədiyindən getmir. Şuşada xidmət etməyə o qədər insan olmadığından gedir. Prezidentin sərt məzəmmət hədəfinə çevirdiyi, başqa dövlətin rəsmilərinin məruz qaldığı ciddi qınaq və tənbeh də əsasən məcradan çıxarılır. Prezidentin çıxışının bu hissəsinə baxaq. Və təkcə bu deyil. Digər qurumlarda indi mənə müraciət etmişlər. Onların hər halda ağlı çatıb mənə müraciət etməyə və mən onlara dedim ki, gedin oturun yerinizdə. Onları da mən deyə bilərəm, sadalaya bilərəm, qoy Azərbaycan vətəndaşları bilsinlər. Azərafta yol, onun rəhbəri mənə müraciət edib ki, icazə verin, Şuşada Azərbaycan Azərafta yol deməli, qurumunun regional mərkəzini açaq. Nə üçün? Yol çəkmək lazımdır. Get, yol çək. ÖDS hesabına heç kim yol çəkmir. Dövlət büdcə ayırır. Şuşada Azərafta yolun regional mərkəzinin nə işi var? Yenə də özü üçün şərait yaratsın, geçsin, o torpağı zəbt eləsin, özü üçün iqamətgah tikdirsin, onu hasara alın, bir qaravulçu qoysun və bəli, ora gedəndə otursun orada belə təbiəti, necə deyirlər, seyr eləsin. Azal, onun da rəhbəri mənə müraciət etmişdir ki, Azalın hansısa qurumunu Şuşada yaratmaq istəyirlər. Bu prinsipcə absurddur. Ona da lazımı sözləri demişim ki, dedim ki, ged otur yerində. Ondan sonra Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ regional mərkəzinin yaradılması ilə bağlı müraciət edib. Şuşada sərhəd var ki, gömrüyün regional mərkəzi olsun. Və belə, bilirsiniz, ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edirlər. Belə siyahı davam edir elə. Fövqəladə Hallar Nazirliyi mənə nazir müraciət edib ki, icazə verin, orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ regional mərkəzini yaradaq Şuşa şəhərində. Yenə də eyni məqsədlə. Yenə də torpaq, hələ ki orada indi heç kim yoxdur. Yenə də hasar, yenə də nə bilim, tikanlı məftil, iqamətgah, dövlət sərhəd xidməti. Bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətin rəisi ki, icazə verin, bir sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Dedim ki, Şuşada sərhəd var. Deyilən də mənə, Şuşada sərhəd var yoxsa yox? Deyir, yoxdur. Deyir, nə zastavı yaradırsan? O boyda indi sərhədimiz indi bizim yaranıb. Ta şimaldan canıba qədər. Kəlbəcərdən Cəbrayıla qədər. Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Ged orada yarat da. Şurada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum. Hamısı da dövlət hesabına. Hamısı da dövlət hesabına. Və burada mənim burada bir rezidensim olsun. Və mən bəzən bu şeyləri demirəm vətəndaşlara.
ki vətəndaşları irgəndirməyim, bağışlayın sözümə görə, ifadəmə görə. Amma da mənim də artıq səbrim tükənir və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər, məmurlar öz yerini, yerlərini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm, məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin. Razıyam, retorika sərtdir. Prezident müqəddəs Şuşaya adekvat olmayan münasibətə qəzəblidir. Amma İlham Əliyevin xalqla açıq danışmaq üslubunu da biz bilirik. Vətən müharibəsinin az qala hər günü biz onun xalqa verdiyi hesabatların şahidi olurduq. Hətta dünyanın aparıcı informasiya vasitələrinə verdiyi müsahibələrdə belə onun gözü xalqda idi. Xalq hər şeyi bilməlidir, deyirdi. Məsələn, bir aydır ki, müharibə başlanmışdı, biz uğurlara adət etmişdik, hər gün birinci yaşayış məntəqəsinin şərəfli döyüşlərlə düşmənin azad edildiyi barədə Ali Başkomandan xəbər verirdi. Amma eyni zamanda silahlı qüvvələrimizin rəhbərlərini sərt tənqid edirdi Ali Başkomandan. Döyüşlərimizin gedişində qüsurların, çatışmazlıqların olduğunu bildirmişdi. Biz onları operativ qaydada aradan qaldırırıq. Eyni zamanda bu döyüşlərdən sonra, ikinci Qarabağ müharibəsi başa çatandan sonra döyüş zamanı əldə edilmiş bütün uğurlar və çatışmazlıqlar ciddi təhlil edilməlidir, deyirdi. Yəni, prezidentin xalqa təfərrüatlı hesabatı ilk dəfə deyil və müsahibədə tənbih, tənqid hədəfi olan məmurların da adı məhz İlham Əliyevə öz taleyini etibar etmiş xalqın qarşısında çəkilirdi. Prezident Şuşanın tarixi dəyərini bugünün ani eyfariya ovqatında olanların diqqətinə çatdırmağın məhz bu yolunu tutdu. Təxminən belə, Şuşa sıradan bir inzibati vahid deyil. Onunla ehtiyatla, incə rəftar eləyin. Tarix baxır. Şuşanın ərazisinin ölçüsü 300 hektardır. Mən qoymamışam ki, bir dənə də daş-daşda qoyulsun. Çünki birinci təhlil aparmalıyıq. Ondan sonra o tarixi binaları bərpa etməliyik. Necə bərpa etməliyik? Bunu mən də deyə bilmərəm. Mütəxəssislər deməlidir. Biz indi cəlb eləmişik. Məsəl üçün, Xurşud Banu Nəqdavanın sarayı necə bərpa edilməlidir? Çünki onun bir divarı var, qalan deməli, divarlar uçub. Hansı formada o bərpa edilməlidir? Onu yenidən mi, eyni stildə o qalan, o uçan hissəsi tikilməlidir? Yaxud da ki, elə formada tikilməlidir ki, ora gələn görsün ki, bax, bu buradan dağılıb, oradan sökülür. Bu suala mənim cavabım yoxdur, çünki mən mütəxəssis deyiləm. Və indi müxtəlif indi şirkətlər, yerli xarici şirkətlər məşğul olurlar artıq bu işlərlə. Şuşada biz ancaq və ancaq tarixi binaları bərpa etməliyik. Mən belə hesab edirəm. Ondan sonra xruşşovkalarla bağlı indi qabaqlamaq istəmirəm, amma mənim fikrim var ki, onların bir çoxu oradan yığışdırılmalıdır. Onların yerində yəqin ki, müasir 4-5 mərtəbəli yaşayış binaları tikilməlidir. Ancaq bunu yenə də mən sadəcə olaraq öz fikirlərimi bölüşürəm. Amma necə olacaq? Onu mütəxəssislər deyəcək. Memarlar, tarixçilər, şuşalılar özləri. Onlar necə bu şəhəri görmək istəyirlər? Çünki bu onların şəhəridir. Prezident xalqla məsləhətləşmə aparmaqla yanaşı, öz köməkçisi hesab etdiyi ictimai gözü də açıq, oyaq olmağa çağırır. Azərbaycan vətəndaşlarına da deyirəm və bərpa işləri ilə bağlı görüləcək işlərdə mütləq ictimai nəzarət olmalıdır. Olmasa, bax, bilin, yenə də eybəcər binalar tikiləcək, torpaqlar zəbt ediləcək, hərə özü üçün bir obyekt tikəcək. Əlbəttə, İlham Əliyev tənbih anonsunu verdi. Cəzalandıracam da dedi, amma qərəzli istiqamətləndiricilərin arzularının pərvaz yerində yox. Daha dəqiq olsun deyə, gəlin özündən işidək. Mən bir məsələ də demək istəyirəm ki, mən indi müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm. Artıq gözlər dikilib ora. İndi ora elə bil ki, hücum gözləndir. Zəbt etmə hücumu. O torpaq mənim, o torpaq sənin, oranı mənə, buranı sənə. Mən bunların hamısını cəzalandıracağım, hamısını. Necə lazımdır. Otursun, hərə öz yerində, öz işi ilə məşğul olsun.
Məncə sual qalmır. Cəzanın sərtliyi də, ünvanlar da, gələcək ünvanlar da aydındır. Axı prezident işğaldan azad edilmiş ərazilərdə torpaqların zəbt olunma təhlükəsindən ilk dəfə danışmırdı. Elə bu yaxınlarda, Sumqayıtda, Şuşa zavodundakı tədbirdən sonra çıxış edəndə də biz onun narahat çağırışını işitmişdik. Azad edilmiş torpaqların idarə edilməsi ilə bağlı məndə fikirlər var. Bu fikirlər yaxın zamanlarda həyata keçiriləcək. Orada müasir və indiki o bölgələrdə mövcud olan vəziyyətə uyğun müasir idarə etmə sistemi qurulmalıdır. Hər şey orada planlı şəkildə təmin edilsin. Şəhər salma, dövlət orqanlarının funksiyaları. Çünki bilirsiniz, əfsuslar olsun ki, ölkəmizin müxtəlif yerlərində bəzi xoşa gəlməz hallar məhz nəzərəsizlik ucubatından baş verir. Bəzi yerlərdə torpaqlar zəbt edilir, insanların əlindən alınır, qeyri-ədalətli şəkildə bölünür. Beləliklə, prezident dövlətin əsas vəzifəsinin bütün torpaqlarımızın, o cümlədən işğaldan azad olunmuş ərazilərimizin zəbt olunmasına fərqi yoxdur. Bunu hansı millətin nümayəndəsi eləyib ya da eləyəcək? Yol verməmə iradəsi nümayiş etdirmişdi. Prezidentin əsas xətti böyük qayıdışı vaxt itirmədən, amma son dərəcə hesablanmış, tələskənliyə yol vermədən həyata keçirməkdir. Planlılıq, planlılıq və planlılıq. Bütün torpaqlar planlı şəkildə bərpa ediləcək. Orada insanlar üçün şərait yaradılacaq. Elə şərait ki, dünya üçün nümunə olacaq. Heç bir qanunsuz hərəkət ola bilməz. Heç bir torpaq deməli zəbt ola bilməz. Hər şey planlı şəkildə və əsaslı şəkildə. Mən əminəm ki, buna biz nail olacağıq. Biz hamımız istəyirik ki, tezliklə dağıdılmış şəhərlər bərpa edilsin, amma eyni zamanda elə olsun ki, bu ora qayıdacaq insanların rahatlığını təmin etsin və müasir, güclü Azərbaycanın gücünü bütün dünyaya göstərsin. Heç kimə fərq qoyulmur. Bərpa prosesi saat kimi işləyən mexanizm əsasında baş verməlidir. Dağlıq Qarabağı ermənilər dağıntılıq Qarabağa çeviriblər, yenidən tikməyi qurmaq, qaldırmaq, dirçəltmək lazımdır. Azərbaycanın gələcəyinin tərtib olunacağı Dağlıq Qarabağ müstəsnadır. Şuşa isə müqəddəs. İlham Əliyev Türkiyə Millətçi Hərəkət Partiyasının Şuşada Mədəniyyət və İncəsənət Təmayülü Məktəbin tikintisi ilə bağlı təşəbbüsünü də böyük ehtiramla qəbul etdi. Amma elə həmin ehtiramla da dedi ki, azad edilmiş ərazilərdə baş plan hazırlanır və təşəbbüs azad edilmiş torpaqlarda aparılan bərpa və şəhər salma işləri çərçivəsində nəzərə alınacaq. Yəni, prezidentin ayrı-ayrı dövlət qurumlarının həvəskar eyfarik Ovqatda, Şuşada, Pərakəndə tikiş sexləri təfəkkürü qarşısına qətliyyətə çıxmasının məqsədi məhz qanunun aliliyini tədris etməkdir. Hər kəsə, hər bir vətəndaşa, hüquqi və fiziki şəxsə, hər şey bu qədər sadə. Məsələnin son dərəcə ciddiliyini prezidentin yeni mövzuda rəsmi dövlət kanalına cəmi 14 gün ərzində 2 dəfə müsahibə verməsindən danlamaq olur. Və Əliyev bunu müsahibə formatında da ona görə eləyir ki, ictimai göz, xalq, vətəndaş onu eşitsin və yanında olsun. Hər hansı qanun pozuntusu baş verərsə, fərdi müdaxilə etsin qanun çərçivəsində, məlumatlandırsın, qarşısını alsın. Əks təqdirdə? Azərbaycan vətəndaşlarına da deyirəm və bərpa işləri ilə bağlı görüləcək işlərdə mütləq ictimai nəzarət olmalıdır. Olmasa, bax, bilin, yenə də eybəcər binalar tikiləcək, torpaqlar zəbt ediləcək, hərə özü üçün bir obyekt tikəcək. Dövlət dəyişməyimizi tələb edir. İşğaldan qanla, şəhid addımları ilə azad edilmiş torpaqlara yer ölçən təfəkkürü və bələdiyyə arşını ilə yanaşmağı tərgitməliyik. Prezident ucuz populyarlıq ardınca qaçmağı məsləhət görməyəndə həm də yeni çağırışları nəzərdə tutur. Açıq mövqe tələb edir. Bu məmur sənə deyirəm, o məmur sən eşit. Bu irad yalnız tənqid hədəfi olan məmurlara aid deyildi. Elə Milli Məclisin özü daxil nə qədər mühüm qurumda, dövlət postunda ləbbeyk, layiq, ləbbeyk deyənlər var. Dəyişmək, yalnız dəyişmək, amma geriyə yox, irəliyə doğru dəyişmək. Başqa yolumuz yoxdur. Bu il Davos Ümumdünya İqtisadi Forumu pandemiya səbəbindən Singapurda keçiriləcək. Avqust ayının 17-sindən 20-sinədək. Forumun yaradıcı və icraçı sədri
Klaus Schwab deyib ki, global liderlik sammiti biznes, hökumət və vətəndaş cəmiyyəti liderləri bir yerə toplaşaraq dünya iqtisadiyyatının bərpası üzrə addımları müzakirə edəcəklər. Singapurda həm də ağıllı dünya, yaşıl enerji zonası kimi ultra-müasir dünyəvi çağırışlar da müzakirəyə çıxarılacaq. Azərbaycan isə 4-cü sənaye transformasiyasının aparıcı dövlətlərindən biri olaraq hansısa günü və ya ili gözləmir. İqtisadiyyatımızın saatında çoxdan Davos vaxtıdır. Prezident bu həftə İtaliyanın məşhur şirkətinin sədri Fabrizio D'Amato'nun başçılıq etdiyi nümayəndə heyəti ilə görüşdə bunu bir daha nümayiş etdirdi. Həmçinin siz yaşıl kimyanı qeyd etdiniz. Bildiyimə görə bu texnoloji inkişaf baxımından yenilikdir. Bu həmçinin bizim gündəliyimizə tam uyğundur. Çünki əvvəlki illərdə biz çox işlər görməliydik ki, həyat tərzini yaxşılaşdıraq və xüsusən də bütün çirklənmiş sahələri təmizləyək. Xüsusən də burada, Bakıda və Abşeron yarımadasında. Həmin ərazilər 100 ildən artıqdır ki, çirkləndirilib. Biz böyük sərmayələr yatırdıq, torpaqlarda çoxlu rekultivasiya işləri apardıq, ətraf mühitin qorunmasına aid bir çox məsələlərlə məşğul olduq. Bu, davam edəcək. Buna görə, yaşıl enerji konsepsiyası əsasən Azərbaycan üçün irəliyə aparan yoldur. Bu, bütün ölkəyə və xüsusən də azad olunmuş ərazilərə aiddir. Amma burada da şahid oluruq ki, azad olunmuş ərazilərin prioritet mahiyyəti dövlətin əsas düşüncə səbəbidir. Mən artıq bəyan etmişəm ki, azad olunmuş bütün ərazilər yaşıl enerji zonasını təşkil edəcək. Onlar Azərbaycanın böyük hissəsini təşkil edir. Eyni zamanda biz orada ağıllı şəhər, hətta ağıllı kənd adlanan müasir texnologiyaları tətbiq edəcəyik. Bu, həmçinin Azərbaycanın yenidən qurmaya, müasirləşməyə və texnoloji tərəqqi ehtiyac duyduğumuz digər bölgələri üçün də yaxşı nümunə olacaq. Biz indi sizinlə elə bir yerə gəlib çatdıq ki, mütləq yaşat və dirçəliş fondlarının cəmiyyətin dərki baxımından təhlilini aparmalıyıq. Çünki bərpa işlərimizin keyfiyyəti və səmərəliliyi bu iki qurumun fəaliyyətinin effektindən birbaşa asılıdır. Məsələn, Real TV hər dəfə bu fondlarla cəmiyyətin maddi və mənəvi ünsiyyətinin monitoringini keçirir. Açığını deyək ki, cəmiyyətimizin bu fondlara qaynayıb qarışması hələ ki arzu edilən səviyyədə deyil. Müharibənin hərbi hərəkətlər intensivliyi arxada qalıb, amma mülki hərəkətlər intensivliyi də hələ ki özünü biruzə vermir. Açığı gözləyirdim ki, uzun müddət dövlət postu tutan, dövlətdən uğurladığı milyonlarla, milyardlarla varidat hesabını üzünə, bütün nəsil nicabətinə gün ağlayan keçmiş məmur oliqarxlar, sabiq nazirlər, sabiq komitə sədrləri, sabiq baş nazir mabinləri və s. kölgə milyarderlərimiz elə bugünkülər də ola bilər. Yaşat fondunu Allahdan son şans kimi qəbul edəcək, vicdan məhkəməsi qurub, özünə amnisti elan edəcək, hərəyə 50 milyon, 100 milyon manat, bəlkə daha çox olmaqla vəsaiti aparıb, bu qurumun hesabına keçirəcəklər. İstəmirsə səndən bu qədər pul hardan qazandığını soruşsunlar, adını, soyadını demə. Heç bilməsinlər ki, Səlim Üslümov, sən ya Rasim Əhmədov. Anonimliyə zəmanət al, amma apar, ver, yaşat, dirçəld. Onsuz da korrupsiya sənin kölgəni qılınçlayır. Hara getsən, oğrun soyadın oğru olacaq. Mütləq saxlanacaqsan. Heç olmasa, avtomobildən qorun, zarni stroka, det içkin ol. Onsuz da stroka gedirsən. Belə də xalq da Xaliq kimi böyük və bağışlayandı. Göründüyü kimi, mən də məmura maniyadan kənarda qala bilmədim. Amma mühüm bir fərqlə, sosial media ağına bozuna baxmadan məmur təqib edir və bu təqibin bir hədəfi də dövlətlə vətəndaşı üzə qoymaqdır. İkinci hədəfi şantaj, məmurların villaları, məmurların övladları tez-tez müzakirə obyektinə çevrilir. Dərin iqtisadi siyasi prosesləri, smart texnologiyalar, ağıllı kənd, ağıllı şəhər şərtlərinə hazır olmaq kimi tale yüklü məsələlərin müzakirəsi təhlil, ağıl kəsmir. Biz yeni dünya gəmisinə minməyə layiq olmalıyıq. Süni intellekt, zəki adamları, ekoloji cəhətdən təmiz insanlar olmalıyıq. Yalnız tək hüceyrə təfəkkürə hesablanan, bu qədər pulu neynirsən, ver kasıb, küsub gesin formatında iqtisadi primitivizm çağırışları yeni texnologların düşündüyü neo-inqilabların mahiyyətini təşkil edən yoxsulların qızışdırılması təlimindən qaynaqlanır. Dünyanın xilasından gedir söhbət bugün. Koronavirusla mübarizənin həlledici mərhələsində keçən ölkələr sırasında Azərbaycan da var və biz imkanlarımızdan daha geniş, həcmimizdən daha böyük düşünürük. Yalnız özümüzü yox, bütün dünyanı, xüsusilə də imkansızları, biçarələri düşünürük. İnkişaf etmiş ölkələr bugünə qədər dünya vaksinlərinin 53%-ni sifariş ediblər. Yəni, bu yenə də ədalətsizlik, qeyri-bərabərlik. Moderna vaksini var, Amerika istehsalı səhv etmirəmsə. Moderna vaksininin 98%-ni
zengin ülkeler sipariş ediblər. Pfizer Avropa istehsalı vaksinidir. Pfizer vaksininin 96%-ni zəngin ölkələr sifariş ediblər. Yaxşı, bəs kasıb ölkələrin vətəndaşları nə etməlidirlər? Xəstələnməlidirlər. Və onlar xəstələnəndə onların ölmə ehtimalı daha böyükdür. Çünki o ölkələrdə səhiyyə sistemi müqayisə edilməz dərəcədə geridə qalıb inkişaf etmiş ölkələrdə. Ona görə bax, bu məsələlər haqqında biz danışmalıyıq, bunu gizlətməməliyik. Ancaq bu məlumat açıq mətbuatda gedir, sanki ondan sonra unudulur, çünki sərf eləmir. Dünya mediasına rəhbərlik edən qurumlara sərf eləmir. Çünki bu, o aktorların sözlərinin əməlləri ilə böyük fərqini göstərir. Ədalətsizlik yarımçıq olmur. Sən əgər ədalətsizsənsə, tink suvaranda da ədalətli olmayacaqsan. Ona görə ki, qonşunun bostanı sənin vecinə deyil. Bu baxımdan, prezidentin Kanadanın sifariş etdiyi vaksinlə bağlı dediklərini dinləyək. Bir misal da gətirə bilərəm. Bu yaxınlarda verilən məlumata görə Kanada 154 milyon əhali üçün vaksinlər sifariş edib. Kanadanın əhalisi 38 milyondur. Yəni, bu ölkə, bu ölkənin hökuməti, hansı ki vətən müxaribəsi zamanı sırf erməni pərəst mövqe sərgiləyirdi, işğalçıları dəstəkləyirdi, bizim haqq işimizə kölgə salmaq istəyirdi və hətta Bayraktar pilotsuz uçuş aparatlarının kameralarını Türkiyə deməli, ixrac edilməsi ilə bağlı embargo qoymuşdu, tamamilə əsassız. Həmən bu erməni pərəst ölkə 154 milyon vaksin sifariş eləyir, onun pulunu verir, öz əhalisinin sayı 38 milyondur. Yəni, 4 dəfə çox. Deməli, 120 milyona bu vaksin çatmayacaq. Onlar almayacaqlar, onlar xəstələnəcəklər, öləcəklər, onların vecinə döyür. Onlar ancaq egoist belə hisslərə qapılaraq öz maraqlarını təmin etmək istəyirlər. Belə olan halda hansı demokratiyadan söhbət gedə bilər, hansı ədalətdən, mərhəmətdən, insan haqlarından söhbət gedə bilər. Deməli, kasıb ölkələrin insanların haqları tapdalanır, onların səhhəti, sağlamlığı risk altına düşür. Amma zəngin ölkələr öz maraqlarını artıqlaması ilə o maraqların 4-5 mislini təmin edilir. İlham Əliyevin fikirlərini studiyada davam etdirirəm. Deməli, stat. Bu, sadəcə olaraq bu xəstəliklə bağlı olan məsələ deyil. Bunun çox dərin kökləri var və bu təsadüfi deyil. Çünki bu dərin köklər bizi müstəmləkəçilik dövrünə aparır. Amma elə bil ki, biz neomüstəmləkəçilik dövrünü qeyri-rəsmi müşahidə edirik. Yaxud da ki, elan edilməmiş müstəmləkəçilik. Bunun başqa adı yoxdur. Belə olan halda bu ölkələrin mənəvi haqqı varmı kiməsə nəsə desin, kimisə nədəsə ittiham etsin? Bu egoizmdir, vicdansızlıqdır. Sitatın sonu. Biz Azərbaycanın rəsmi dövlət kanalı vasitəsilə dünya dövlətlərinə müraciətin də şahid olduq. Qoşulmama hərəkatının sədri dünyaya səsləndi. Bugün bu imkandan istifadə edərək qoşulmama hərəkatının üzvlərinə də mən çağırış edirəm ki, onlar da bizim səsimizə qoşulsunlar və biz bu məsələni beynəlxalq kürsülərdə, BMT kürsüsündə qaldırmalıyıq. Ümumdünya Səhiyyə Təşkilatına müraciət etməliyik. Şirkətlərə müraciət etməliyik. Zəngin ölkələrə müraciət etməliyik ki, bu ölkələr bu praktikadan əl çəksinlər. Bu ədalətsizlikdir. Buna göz yummaq olmaz. Bunun üstünü örtmək olmaz. Bu barədə Azərbaycan BMT-dən sonra ikinci böyük təşkilatın lideri kimi öz sözünü bundan sonra da deyəcək. BMT-dən sonra ikinci ən böyük təşkilatın lideri Azərbaycandan dünyaya müraciət edir və bu müraciəti Azərbaycan televiziyası vasitəsilə edir. Bu artıq bizim pastament, kafedra, tribuna kimi başqa səviyyəmizdir, hörmətli əmkarlar. Yeni qatdır. Bu qatdan ruhi xəstə qadın efirə çıxarıb dövləti, onun qalib ordusunu təhqir etmək olduqca aşağı, gülünc görünür. Media jurnalistika Azərbaycan dövlətinin 4-cü sənaye transformasiyası standartlarına cavab verməlidir.
qeybət tribunası, qara yuruq tullantısı, qarğış rupor olmamalıdır. Az çox vəkillik qabiliyyətinə malik olanlar da Ermənistanın maddi və mənəvi ziyan vurduğu vətəndaşlarımızın adından beynəlxalq məhkəmələrə müraciət etmələrinə kömək etməlidir. Fərdi qaydada. Dövlət öz yolu ilə bunu edir və edəcək. Amma məsələn, vəkil siyasi natasi yoxmaqdansa yaxşı olardı ki, başı çıxan işlə məşğul olsun. Biraz əvvəl biz Kanadanın timsalında ədalət anlayışına yanaşanda dedik ki, burada yarımçılıq olmur. Ya ədalətlisən, ya da deyilsən. Eyni ilə yarımçıq hamiləlik kimi. Eyni yanaşmanı biz UNESCO-da da görməkdəyik. Bu qurumun rəhbəri, Mərakeş əsilli Fransalı Audrey Azoulay'ın səlahiyyət möhləti bu il bitir. O da Fransada çalışır ki, qadın iş başında qalsın. Amma 2017-ci ildən bu postu tutan Azoulay'ı yenidən seçilməsini istəməyən dövlətlər çoxdur. Amma haqq verən səbəblər də. Biz gəlin özümüzdən götürək. Azərbaycan işğaldan azad edilən əraziləri torpaq skeletləri kimi gözümüzün qabağındadır. Özü boyda açıq qəbristanlığa bənzəyən bu ərazilərə İlham Əliyev UNESCO-nu belə dəvət etmişdi. Biz UNESCO ilə çox sıx əməkdaşlıq edirik. Amma gəlib xristiyan məbədlərinə baş çəkmək istəsə, bura gəlsin. Gəlsin və desin, vəhşi erməni neyini burada? Deməli, müsəlman məscidlərini təhqir etmək olar, inək donu saxlamaq olar, dağıtmaq olar. Belə desə, belə də desinlər. Və geçsinlər öz ölkələrində problemlərlə məşğul olsunlar. Bizim işimizə burunlarını soxmasınlar. Və bu günlərdə işğaldan azad edilmiş ərazilərə Azərbaycanda akreditasiya olmuş diplomatik korpusun prezidentin tapşırığı və köməkçisinin müşayiəti ilə daha bir səfər oldu. Liviya səfiri düşmənin xarabazara çevirdiyi məsciddə namaz qılıb, Əfqanistan səfirini isə hətta ağlayan görüblər. Cənab Prezident tərəfindən tapşırıq verilmişdir ki, Azərbaycan işğaldan azad olunmuş ərazilərinə diplomatik korpusun nümayəndələri, beynəlxalq jurnalistlərin səfərləri təşkil olunsun ki, onlar öz gözləri ilə işğaldan azad olunmuş ərazilərimizə törədilmiş bu vəhşilikləri, vandalizm, barbarizmi onlar öz gözləri ilə görsünlər. Biz ilk növbədə Cəbrayıl şəhərindən başladıq. Hətta Cəbrayıldan öncə Cocuq Mərcanlıda olduq. Cocuq Mərcanlıda olmağımızın da böyük bir rəmzi mənası var idi. Çünki Cocuq Mərcanlı 2016-cı ilin aprel döyüşlərindən sonra böyük bir quruculuq işləri aparılmışdı. Post-konflikt rekonstruksiyanın bir kiçik nümunəsi idi özlüyündə və qayıdışın bir nümunəsi idi Azərbaycan üçün. Və oradan başlayaraq biz Cəbrayıla gəldik və Cəbrayılın mərkəzi hissəsində şəhərin dağıntıları ilə, öz gözləri ilə bir daha da tanış oldular ki, necə ki Füzuli'də, Ağdam'da bu vəhşiliklər törədilib və Cəbrayılda da onun şahidi olduq. Burada olan səfirlərin bir qismi hətta dünyanın müxtəlif zonalarında münaqişəli bir ərazilərdə də xidmət ediblər, münaqişə zonalarında da. Yəni heç kəs bu dərəcədə dağıntını təsəvvür edə bilmir. Və bu dağıntının nə məqsədlə törədildiyini də başa düşə bilmirlər ki, yəni əgər bunlar ermənilər bu torpaqları işğal etmişlərsə, hər hansı bir formada bu torpaqdan istifadə edə bilərdilər. Bunu göstərir ki, onlar bu torpaqdan istifadə etməyi də bacarmamışlar. Bunların yeganə işi, amalı ancaq dağıtmaq, məhv etmək və vandalizm olmuşdur. Və mən diplomatik etikadan çıxış edərək həmin şəxsin adını demək istəmirəm. Səfirlərdən biri özü qeyd etdi ki, necə yəni ki, Ermənistan özünü sivil, mədəniyyətli, qədim tarixi olan dövlət adlandırır, bir xalq adlandırır. Yəni bu əməllər nədən xəbər verir? Dünyaca məşhur fotoqraf Rıza bəy də iştirak edir və o da öz təcrübəsini bölüşdü ki, ən gərgin dünyanın müxtəlif sahələrində olan münaqişə zonalarında belə qəbirlərin dağıdılmasını görməmişdi. Ancaq burada qəbirlər də dağıdılır. Sanki cəsədlərdən də, ölülərdən də bir qisas alınacaq kimi bir siyasət yerlidir ki, bu da vandalizmin ən eybəcər bir formasıdır. Ona görə də beynəlxalq ictimaiyyət Ermənistanın illər ərzində törətdiyi bu vəhşiliyi görməlidir öz gözündən. Səfirlərin və diplomatların bura səfər etməsi çox vacibdir. Bir məqam ki, dövlətlər bu məlumatları belə deyək ki, media vasitəsilə əldə edirlər, digər açıq mənbələr vasitəsilə edirlər. Amma digər bir məqam isə onlar şəxsən öz gözləri ilə görürlər və öz qeydiyyatlarını aparırlar və bu özlüyündə bir fakt araşdırıcı misiya kimi də qiymətləndirilə bilər ki, diplomatik korpusun nümayəndələri öz gözləri ilə görürlər və öz ölkələrinə, öz paytaxtlarına dolğun düzgün məlumatı çatdırırlar. Və UNESCO nəhayət ki, işğaldan azad edilmiş ərazilərə misiya təşkil etmək qərarına gəlib. Amma xristiyan abidələrini yoxlamaq məqsədi ilə. Beləliklə, qarşımızda daha bir Kanada var. Başqalarının vaksin payını qapışdıran və işğalçı dövlət olan Ermənistanı dəstəkləyən Kanadanın yanında UNESCO-nu elə belə də qəbul edin. Çünki bu təşkilatın başında duran şəxs Fransalıdır. Mənsub olduğu ölkə kimi rəhbərlik etdiyi qurum da ədalətin tərəfində olmadı. Deyil. Bugün Azərbaycanın qara yuruq da daxil olmaqla antidövlət qruplarını məhz belə qütblər birləşdirir. Yenidən Ermənistanla Azərbaycanı, erməninin xeyrinə müqayisə edən Fərari professor, onun qul bəkəsi yaxud qul fərəsi, yenidən Azərbaycanın uğurunu uğursuzluq kimi qəbul edən yuruq tamadası.
Onlar Azərbaycanın çox əsrlik məğlubiyyətlər ənənəsini tarixin zirzəmisinə yollamış Əliyev uğurunu sadəcə həzm edə bilmirlər. 1992-ci ildə təsadüflər nəticəsində hakimiyyətə gəlmiş bir küçədən keçənlər qrupunun məruz qaldığı psixoloji təsir öz fəsadlarını verib. Onların ənəvi düşüncə alqoritmi pozulub. Ermənilərlə eyni platformada qüdrətli və rifah Azərbaycana qarşı yer alan bu yerli və xarici antidövlət qrupların ölkənin media təsərrüfatını öz təsiri altında saxlamaq üsulları da eynidir. Bu qrupun beyin hüdudu nəinki Davosu, ümumiyyətlə biləcəridən oyananı belə görə bilmir. Onlar Azərbaycanın dünya siyasətini müəyyənləşdirilməsində iştirak etməsini sadəcə anlamırlar. Qoşulmama hərəkatının sədri kimi, Azərbaycanın dünyanın planetar yönəldilməsində əhəmiyyətli söz yiyəsi olmasından danışdıq. Bu, dünyəvi planetar liderlikdir. Birləşmiş Millətlər Təşkilatının, Sivilizasiyalar Alyansının, Ali Nümayəndəliyinin Dünya Dinlərarası Harmoniya Həftəsi çərçivəsində keçirdiyi Beynəlxalq İnsan Qardaşlığı Günü Gələcəyə Bir Yol adlı xüsusi tədbirdə iştirakımız isə ruhani liderliyimizin etirafıdır. Bu tədbiri seçilmişlərin riyasət heyəti dadlandırmaq olar. BMT Sivilizasiyalar Alyansının, Misrin və Birləşmiş Ərəb Əmirliklərinin, BMT-dəki daimi nümayəndəliklərinin və İnsan Qardaşlığı Ali Komitəsinin təşkilatçılığı ilə keçirilən yüksək səviyyəli tədbir BMT-nin baş katibin müraciəti ilə açılıb. Bütün Qafqazın şeyxinin erməni işğalı nəticələrini Prezident İlham Əliyevin rəhbərliyi ilə aradan qaldırmaq, orada məhv edilmiş dini mədəni abidələri bərpa etmək, vandalizmlə üzləşmiş ümumbəşər əhəmiyyət kəsb edən tarixi, mədəni, mənəvi irs nümunələrini dirçətmək əzmin barədə məlumatı isə Azərbaycan dövlətinin böyük qayıdış platforması ilə səsləşirdi. Bəli, bugün bizim dövlət olaraq ideologiyamız dirçəliş, xalq olaraq öhdəliyimiz yaşatdı. Bunun üçün əlimizdə 5 milli prioritet var. Yaxın 10 ildən ötürü. Birincisi, dayanıqlı artan rəqabət qabiliyyətli iqtisadiyyat. İkincisi, dinamik, inklüziv və sosial ədalətə əsaslanan cəmiyyət. Üçüncüsü, rəqabətli insan kapitalı və müasir innovasiyalar məkanı. Dördüncüsü, işğaldan azad olunmuş ərazilərə böyük qayıdış. Beşincisi, təmiz ətraf mühit və yaşıl artım ölkəsi. Və bu prioritetlər eyni zamanda Birləşmiş Millətlər Təşkilatının Dünyamızın transformasiyası 2030-cu ilədək dayanıqlı inkişaf sahəsində gündəlikdən irəli gələn öhdəliklərin icrası istiqamətində də xüsusi əhəmiyyət daşıyır. Bir maraqlı müşahidəmi dediyim. Fikir verirsinizsə, Azərbaycana gələn qonaqlar bizi hər dəfə ərazi bütövlüyümüzün bərpası, qələbəniz münasibəti ilə təbrik edirlər. Elə bil, onlar da ağır yük altındaymışlar. Bugünü gözləyirmişlər. Bizim qələbə onlara həm də planetə fayda verə biləcək dövlətin yeni imkanları kimi xoşdur. Onlar bizi yaxşı dövlət, yaxşı millət, yaxşı xalq hesab edirlər. Olduğumuz kimi. Salamat qalın.